Keçetkenler oluşturulduktan sonra yarpaqları qaldı, özləri isə gövdə hissəsi isə bu cür qəşəng bir dadlı mənzərə yarandı. Xərək çörəyinə keçetkenləri yeyirsən, olur nuşican. Bax, bu da kəndin ən ləzzətli yabanı halda çöldə bitən nemətlərindən biri, keçetken. Gör nə qədədir. Tün dərə gecikgəndir burada. Yığırsan qəşəng. Məndə ovuşdurursan duzla ovucunda əzirsən bunları. Bunu qədər dadlı ikinci bir nemət tanımıram ki, bu cür açıq yabanı şəkildə bitsin. Çox dadlı olur. Bax, bu cür dərirsən. Yox, böyük yarpaqları. Böyük yarpaqların kəsib atırsan, qalan hissəsini isə duz töküb ovuşdurursan və yeyirsən. İndi axşam evə gedəndə bundan bir qucaq yığıb aparacağam. Bayaq yığdığımız gecikgənləri təmizləyib ovuşdurmaq üçün hazır vəziyyətə gətiririk. Amma bu gecikgənlər adam əlini çox yandırır. Onun üçün də bu işə mən girişmədim. Mənim üçün mamamaları təmizləyir. Çəkirəm. Bu formada əzilir əldə, sonra üstünə duz tökülür, zövqə görə ovuşdurulur. Bunu hər kəs özü eləyibsə daha yaxşı olar, çünki bu formada. Çok tatlı. Hamıya məsləhətdir. Bax, keçetkənlər ovuşdurulduqdan sonra yarpaqları qaldı, özləri isə gövdə hissəsi isə bu cür qəşəng bir dadlı mənzərə yarandı. Xərək çörəyinə keçetkənləri yeyirsən, olur nuşican. Baxanlara da nuşican.